Qız evdə dedin, gəl bir rəqs eləyək, nəsə biraz şey oldun, qəlbində var birisi, icazə vermir. Yox, mənim onsu da bəxtim bağlanıb da, niyə barterim bəxtini bağlayım? Və var idi dedin qəlbi. Yox da, dayım, mən şey yaşadım mı, yaşadım da. Nəfəs. Cavan uşaqdır, qoy, ay, nəfəs. Bəxt açılsın. Səndə bir övladdır, oğlan? İki oğlum var. Oğlun biri xəstələnib dedilər, hə? Hə, biraz... Düzəldi. Yox, hal-hazırda sonuçları, yəni tam almamışam. Nə problemi var, Allah kömək olsun? Skaliozdur və sümüyün əyri inkişafı. Belində əyrilik var, hə? Sinəsində. Haa, məncə çox şey də deyil. İnşallah ki, olmaz. Ciddi olmasın. Bəli, əslində mən bunu araşdırdım. Dedilər, 10-11 yaşlarında artıq inkişaf etməyə başlayır və tam olaraq 14 yaşında özünü göstərir. Bədəndə bilinir mi o əyrilik? Bəli, 14 yaşında özünü göstərir. Bəs hara baxırdın? Bütün günü toylarda ora başın qarışmış, uşağa bir baxaydın, görün. Yox, uşağa baxmaqla deyil. O da uşaq üçün işləyirdi. Yox, uşağa baxmaqla deyil. Evdə uşağa da baxmaq lazımdır, uşağa, yəni bir... Yox, baxırdım, elə ona aydınlıq gətirdim. Ki, ana deyildin, uşağa baxmırdın. Yox, baxmaqla deyil. Mən həkimlə də danışdım. Dedi ki, siz baxsanız da görməyəcəkdiniz. Çünki 14 yaşında bu xəstəlik bilinir. Neçə yaş var indi? İndi 14 yaşı var. Onda özünü göstərir. Bəli, 14 yaşında tam olaraq artıq özünü göstərir. Allah bütün övladlara can sağlığı versin. Amin. Heç bir kəs övlad tərəfdən belə deyək, əziyyət çəkməsin. Çəkməsin. Mən onsuz da bacardığımı onlar üçün eləmişəm, eləyəcəm də. İnşallah. Göydə Allah, yerdə yaxşı həkimlərimiz. Həkimlərin sayəsi. İnşallah, yaxşı olar.